Əmircan təpə üzərində salınmışdır və dörd tərəfdən təpələrin əhatəsindədir. Yeni salınan kəndin insanları daha çox əkinçiliklə məşğul olurdular. Burada torpaq o qədər münbit idi ki, qulluğa belə ehtiyacı yoxdu. Torpağa düşən dən və meyvə tumları cücərib məhsul verirdi. Xilə torpağında əncir, üzüm, püstə, badam, heyva, nar, ərik və daha çox zəfəran yetişdirilirdi. Əmircanda Böyük Şor adlandırılan göl var. Şor gölünün duzu çox keyfiyyətli olduğundan kənd cəmaatı ilə bərabər Abşeron kəndlərindən də duz toplamaq üçün buraya gəlirdilər. Hər adam ehtiyacı qədər duz toplar, bir hissəsini məişətdə istifadə edər, qalan hissəsini satıb çörək pulu edərdi. Hər ilin iyul ayı duz yığımı ayı sayılırdı. Ailə üzvləri hamılıqla şora girər, duzu toplayıb bir yerə yığar. Arabalarla daşınan duz qurudular, hazır olduqdan sonra gəmilərlə Rusiya, Astraxan, Türkmənistan, İran və başqa ölkələrə daşınardı. 20-ci əsrin 20-ci illərindən sonra görə Sasani şahları dövründə, sonralar da Ərəb xilafəti zamanı Abşeronun, əsasən də Əmircanın neftindən və qazından geniş istifadə edilmişdir. 17-ci-18-ci əsrlərdə Suraxanı sahəsində ən qiymətli hesab edilən ağ neft çıxarılırdı. Yerli sahibkar Cavad adlı şəxs Əmircanın yuxarı hissəsində ilk ağ neft zavodu tikdirmişdi. Bundan sonra xarici ölkələrin şirkətləri Bakıya axışmağa başladılar. Bakı mədənlərində gözlənilmədən elə fontanlar olurdu ki, bəzən gündə 1000 tonlarla neft vururdu. Bugün bir parça çörəyə ehtiyacı olan adam sabah milyonçu olurdu. 1901-ci ildə neft milyonçusu Murtuza Muxtarovun vəsaiti hesabına kəndin mərkəzində məscidin təməli qoyuldu. 1908-ci ildə tikili artıq başa çatmışdı və kənd cəmaatı məscidə ibadətə gəlirdilər. Cümə məscidi 1908-ci ildə Murtuza Muxtarovun vəsaiti ilə memar Zivər bəy Əhməd Bəyovun, ustalar Kərbəlayı Əhməd Səmədoğlu, Mirzə Məlik Abbasquluoğlu, Şeyda bəy Məsmalı tərəfindən tikilib başa çatdırılmışdır. Məscidin ilk axundu Mirzə Axund Əbu Turabi olmuşdur. Bismillahirrahmanirrahim. 1901-ci ildə Murtuza Muxtarov Əmircanda məscid tikmək qərarına gəlir və kənd cəmaatını məscidin ətrafına yığır, məscidin yerinin ətrafına yığır və məsciddə cəmaatının namaz qılanları, ibadət edənləri və axsaqqallarla məscidi tikmək qərarına gəldiyini bildirir. Cəmaat isə Murtuza Muxtarova öz təkliflərini bildirirlər. Təkliflər bundan ibarət olur. Biz istəyirik ki, burada gözəl bir binalı məscid olsun. Murtuza Muxtarov məscid haqqında ümumi məlumat cəmaata verir və cəmaatın fikri Murtuza Muxtarova kömək etmək məqsədi olur. Murtuza Muxtarov 1901-ci ildə Zivər bəy Əhməd bəyə öz fikirlərini deyir və Zivər bəy Əhməd bəyin planları əsasında, layihəsi əsasında məscidin təməl qoyması başlanılır.
Cəmaat tərəfindən də Musa Muxtarovun tikincisində kömək edənlər olub. 1909-cu ildə Murtuza Muxtarovdan məscid üçün Quran yazdırmağı xahiş edirlər. Həmin il Pakistanda 26 kilogram ağırlığında olan bu Quran 7 kilogram qızıl suyu ilə yazılmışdır. Müqəddəs Quran-ı Kərim Pakistanda yazılsa da, amma əsas xəttatı deyilənlərə görə Əmirzanda olub. Və onu da qeyd edək ki, Müqəddəs Quran-ı Kərimin əvvəl və axır surələri Bismillahirrahmanirrahim və Fatihə surəsində başlanılır. 1937-ci ildə repressiya illəri başlayır. Azərbaycanın şəhər və kəndlərində fəaliyyət göstərən məscidlərin qapısına qıfıl vurulur. Quranlar yandırılır. Əmircandakı cümə məscidi də bu taliyi yaşayır. Amma kənd sakini Səkinə xanım Quran-ı Kərimi qoruyub saxlamağı bacarır. O müqəddəs kitabı evinin zirzəmisində gizlədir. İllər və zirzəmi Quranın ilkin görkəmini dəyişir. Yalnız Azərbaycan 1990-cı ildə azadlıq qazandıqdan sonra məscidlərə vurulan qıfıllar sındırıldı. Səkinə xanım da müqəddəs kitabı yenidən məscidə qaytardı. Hal-hazırda bu Quran Cümə məscidində qorunub saxlanılır. Mübarək Quran-ı Kərim onu da qeyd eləyir ki, dəfələrlə müsabiqələrdə və Quran müsabiqələri və məxsusən sərgilərdə birinci yerə layiq görülüb. Və layiq görməyinin əsas mərhələsi də odur ki, qədim bir Qurandır və o cümlədən də qızıl suların yazılması ilə əlaqədə çəkisinin də olduğu özü məxsusu yer tutur. Neft magnatı, böyük xeyriyyəçi və mesenat Murtuza Muxtarovun ölümündən sonra kənd cəmaatı onu məscidin həyətində dəfn etdilər.